xroniki pankreatit nədən yaranır, alamətləri nədir və müalicəsi necə aparılmalıdır? Son dövrlər bu xəstəlikdə nəyə görə artım müşahidə olunur? Ege Hospitalın terapev hepatologu Sevindi Arazov danışacaq. Uşaqlar və yeniyetmələr arasında nikotin qəbulu və alkohol qəbulunun artması nəticəsində xroniki pankreatitlərin də artımı müşahidə olunur. Hər vaxtınız xeyir olsun. Verilişimizə EYU Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Bugünkü verilişimizdə xroniki pankreatit haqqında danışacağıq. Bildiyimiz kimi bir çox xəstəliklə cavanlaşıb və bu xəstəliyin də gedişatında müəyyən olunur ki, bu xəstəlikdə cavanlaşıb. Verilişimizin qonağı isə EYU Hospitalda fəaliyyət göstərən, uzun illik təcrübəyə malik olan terapevt hepatoloq Sevindik Aradırdı. Salam Sevindik doktor. Salam, hoş gördük sizi. Hoş gününüz olsun. Bir daha sizin verilişdə olmaq üçün çox xoşdur, çox məmnunam, təşəkkür edirəm. Minnətdaram, minnətdaram ki, gəldiniz bizim verilişimizə, dəvətimizi qəbul elədiniz. Sevindik doktor, xroniki pankreatit, bu Azərbaycanda son illərdə, eləcə də dünyada bu xəstəliyin artması müşahidə olunur. Təbii ki, bir çox xəstəliklər kimi. İlk olaraq soruşmaq istəyirəm ki, nəyə görə artım müşahidə olunur bu xəstəlikdə? Çox düz buyurursunuz, Gültəkin xanım. Bir çox xəstəliklərdə olduğu kimi bu xroniki pankreatitlərdə də insanlar arasında bunun aşkarlanmasında bir artım müşahidə olunur. Yəni son statistika göstərir ki, son 30 ildə 2 dəfəyə yaxın bir artım var. Xroniki pankreatit nədir? Xroniki pankreatit mədəaltı vəzin fibrozlaşan, uzun müddətli, geri dönməyən iltihabı bir xəstəlikdir. Yəni, biz xroniki pankreatitli pasiyentlərimizlə görüşdükdə taktikamızı elə uyğunlaşdırırıq ki, yəni pasiyenti buyururuq ki, əzizim, bugünkü vəziyyətdə mədəaltı vəzinin funksional vahidini saxlamaq bizim üçün ən böyük nailiyyətdir. Yəni, bunun geri dönməsi deyilən bir şey yoxdur. Nədən bu cavanlaşıb və nədən çox artıb? Biz bunun etioloji faktorlarına baxarıqsa, etioloji faktorlarda iki cür bir təsnifat var, Mannheim və Tigar təsnifatı var. Yəni, burada nə durur? Birinci yerdə duran metabolik pozğunluqlar durur. Yəni ki, kənardan bir zəhərlənmə kimi rol bir faktorlar var. İlk yerdə duran, yəni xroniki pankreatitlərin yaranmasına səbəb 60-70% hallarda alkoqoldur. Alkoqol və tütün çəkmədir. Yəni, bu insanlar arasında spirtli içkilərin qəbulunun artması, tütün qəbulunun artması. İkincisi isə nutrisyon faktoru, yəni qidalanma. Qidalanmamızda daha çox tərkibində ksenobiotiklər, yəni zərərli və zəhərli deməyək, ilk görünüşdə bizim üçün zərərsiz olan dadlandırıcılar, rəngləndiricilər, uzun müddət saxlamaq üçün bizim konservantlarda istifadə olunan maddələr, bunlar da dolayısı yolla xroniki pankreatitlərin yaranmasına və bunun altında olaraq çoxalmasına səbəb olur. Amma ikinci bir faktor da var, Gültəkin xanım. Bugünkü gün artıq 21-ci əsrdə, düzdür, xroniki pankreatitin nə diaqnostikasında, nə də müalicəsində qızıl standart bir yol xəritəsi yoxdur. Amma digər xəstəliklər kimi xroniki pankreatitlərin də aşkarlanması artıq bizim üçün əlimizin altında bir çox laborator və instrumental müayinələr var. Yəni ki, bugünkü gün diaqnostika daha təkmil, diaqnostika daha həssas, diaqnostika daha spesifik olduğuna görə aşkarlanma da artıb. Bəs Sevindik doktor, cinsiyyət üzrə bölgü aparsaq, yəni daha çox qadınlarda rast gəlinir yoxsa kişilərdə? Cinsiyyət üzrə bölgə aparsaq, daha çox kişilər arasında rast gəlinir. Yəni, kişilərin qadınlara nisbəti 2-nin 1-ə olan nisbətidir. Amma son 20 ildə belə bir tendensiya yaranıb, Gültəkin xanım, qadınlar arasında aşkarlama 40% artıb. Və üstəgəl, əlbəttə ki, uşaqlar arasında və yeniyetmələr arasında da artımı görsənir. Niyə görə? Çünki düz də Azərbaycanda biz mental olaraq bunu görmürük və yaxud da görsək də görməməz deyə qoyuruq. Uşaqlar və yeniyetmələr arasında nikotin qəbulu və alkoqol qəbulunun artması nəticəsində xroniki pankreatitlərin də artımı müşahidə olunur. Sevindik doktor, bildiyimiz kimi pankreatit birincil və ikincil olaraq iki qrupa bölsək yanlış eləməmiş olarıq və ikincili
pankreatit kimi mədə bağırsaq traktında baş verən hər hansı bir digər dəyişiklikləri gətirib bu xəstəliyə çıxara bilir. Və ona görə də hər zaman terapevtlər yəni digər xəstəliklərin müalicəsini mütləq görürlər. Çünki xroniki pankreatit bir xəstəlikdir ki, yəni belə deyək də, bəlkə qaraciyərin bir hissəsi rezeksiya olunarsa insan yaşaya bilər, amma pankreas vəz funksiyasından belə deyək də, funksiyası itərsə artıq yaşamaq çox belə deyək də, çətin olar, həzm prosesləri getməz və ərmədalıcı vəz tamamən sıradan çıxarsa artıq insanın ömrü sonlanır. Ona görə də mən istəyərdim bu etioloji faktorlar sırasında o xəstə birincili pankreatit səbəb olanları dediniz. İkincili pankreatiti gətirib çıxaran hansı xəstəliklər var? Amillər arasında ikincili mədə bağırsaq sisteminin digər xəstəlikləri hansılar ki, bunlar da pankreatit yarada bilərlər. İlk başda duran bizdə biliar traktın xəstəlikləridir. Yəni ki, öd daşının olması, birincili sklerozlaşdırıcı xolangitin olması, birincili sklerozlaşdırıcı sirozun olması, bunlar da dolayısı yoluna ikincili bir səbəb kimi bizdə xroniki pankreatit yarada bilər. Mədəaltı vəzinin bildiyimiz kimi iki bir rolu var. Bir ekzokrin, yəni ki bizim üçün həzm fermentləri sintez edir. Bir endokrin bir rolu var ki, bunun quyruqda olan beta hüceyrələrdə insulin, alfa hüceyrələrdə glukagon, yəni orqanizmdə olan insulin və glukagon şəkərin tənzimlənməsində bir tərəzi rolunu oynaya bilir. Bundan başqa həzm traktından digər olan bir xəstəliklər var ki, məsələn, birləşdirici toxuma xəstəlikləri. Bura mən aid edirəm, Şeqrenin quru sindromunu, qırmızı qurd eşənəyini, reumatoidin artritini ki, bunlar da bizim üçün daha çox xroniki pankreatit, yəni ki, autoimmun pankreatit yarada bilmək bir riskləri var. Və yaxud da ki, xoralı kolit olan insanlarda da autoimmun pankreatit ola bilir. İkinci tip autoimmun pankreatit ola bilir. Dediyim kimi, biri var mədəaltı vəzin, özünə bağlı bir faktorlar burada irsi faktorlar var. Kəskin pankreatitdən sonra yaranmış xroniki pankreatitlər var. Bir də var ikincili bir faktorlar ki, bunlar da dolayısıyla xroniki pankreatit yarada bilir. Sevindik doktor. Mədə bağırsaq traktında hər hansı bir problem yaranarsa, təbii ki ümumi bir şikayətlər olur. Ta ki ürək bulanmadır, iştahsızlıqdır və yaxud da ki bulantıdır və s. Bu kimi şikayətlər ishaldır, qəbizlikdir. Yəni ümumilikdə mədə bağırsaq traktı xəstəliklərinin bu əlamətlərinə müşahidə olunur. Bəs pankreatitdə, xroniki pankreatitdə spesifik bir əlamət olaraq pasiyent nə hiss edir? Ümumiyyətlə, pankreatitdə ilk və əsas şikayət qarın ağrısıdır. Qarın üst hissəsində olan ağrıdır. Bu ola bilər prosesin mədəaltı vəzinin başındadsa, bu sağ qabırğa altı nahiyəsində ola bilər. Cismində və quyruq hissəsindədsə, göbək ətrafı nahiyəsində və yaxud da sol qabırğa altı nahiyəsində bizim o daxili xəstəliklərin propedevtikasında oxuduğumuz kimi kəmərvari ağrılar nadir görsədən bir şeydir. Amma ağrı əsas faktordur. Üstəgəl ağrının qida qəbulundan sonra artması, postprandial ağrının olması və bir də biz qayıdıram ona ki, biz daxili xəstəliklərin propedevtikasında belə şey oxumuşduq ki, uzun müddətli xroniki pankreatit olan insanlar arıq olmalıdır. Bugün isə 21-ci əsrin, məsələn, bugünkü günün prizmasından baxdıqda isə bu cür arıq pasiyentlər bizdə 18% təşkil edir. Yerdə qalan pasiyentlər isə kök bədən kütlə indeksi normadan, yəni 25-in üzərində olan pasiyentlərdir. Niyə görə? Çünki bugünkü gün dediyim kimi insulin rezistentliyi artıb mı? Artıb. Şəkərli diabetin rast gəlməsi artıb. Pillənmə artıb və bunların fonunda bunların biri o birinə yaranmasına səbəb ola bilir. Yəni insulin dirənci xroniki pankreatitin yaranmasına səbəb yarada bilir. Və yaxud da xroniki pankreatit uzun müddət olan insanlarda pankreatogen diabet bəzən də ədəbiyyatda üçüncü tip diabet kimi yarana bilir. Və bu insanlar bədən çəkisi artıq olur. Amma burada bir problem var ki, əzələ toxumasının pi toxuması ilə əvəz olunması nəticəsində sarkopeniya əmələ gəlir. Bizim əzələmiz yoxdur. Biz elə bil ki, təmiz olaraq pi-dən təşkil olunmuşuq. Ağrı, qida qəbulundan sonra ağrının artması, nəcis kütləsinin üfunətli olması, nəcisin yağlı olması və çoxlu nəcis ifrazı, yəni ki, bol kütləli nəcis ifrazı və bunun qida rasionunu pozması və yaxud da alkoqolun qəbulundan sonra daha da intensivləşməsi. Əsas şikayətlər bunlardır. Bütün hallarda, sindi, doktor, pasiyentin şikayətləri önəmlidir, amma həmişə deyirəm ki, yəni net bir diaqnozun qoyulması üçün laborator instrumental metodlarda bir sıra xəstəliklərdə çox önəmlidir. Bəs xroniki pankreatit diaqnozunu qoymaq üçün hansı laborator instrumental metodlardan istifadə olunmalıdır?
Xroniki pankreatitdə Gültəkin xanım qızıl standart bir yox, bir şey yoxdur. Xroniki pankreatit diaqnozu 2000-ci illə 2021-ci il arasında diaqnozu gəlib çatması üçün. Əgər 2020-ci ildə biz xroniki pankreatit diaqnozunu ortalama 8 ilə qoyurduqsa, indi isə artıq 4 ilə xroniki pankreatit diaqnozu qoya bilirik. Yəni 2 dəfə diaqnoza gəlib çatmamız üçün məsafə, vaxt 2 dəfə azalıb. Səbəb nədir? Səbəb bugünkü gün yaxşı bir komandada işləmək. Yeri gəlmişkən onu da qeyd edeyim ki, yəni ki, mən Qafqazın ən böyük bir klinikası olan Ege Hospitalda çox yaxşı bir komandada işləyirəm. Niyə görə? Çünki burada tək başına diaqnozu qoya bilmək, sonografik müayinədə, yəni ilk olaraq pasiyentlər qarın ağrısı varsa, qarın boşluğunun nəsə bir kəskin bir haldan biz şübhələnmiriksə, xroniki bir haldırsa, pasiyenti göndəririk biz ultrasəs müayinəsində. Yəni ultrasəs müayinəsində xroniki pankreatit əlamətləri, sonografin yazdığı bir şey bizim üçün diaqnoz deyil. Sadəcə o bizim üçün ip ucudur. Ondan sonra biz bunu laborator müayinələri yox, gərəkli olar ki, kompüter tomografi və yaxud da ki, maqnit rezonans tomografiyasını göndərmək lazımdır. KT və yaxud da MRT müayinəsi lazımdır. Bir şey də qeyd etmək istəyirəm ki, KT və MRT bu bir-biri ilə müqayisə olunması deyil. Yəni, ya KT-yə göndərim, ya MRT-yə göndərim, xeyr. Bunlar iki müayinə bir-birini tamamlayan bir müayinələrdir. Və ya KT, ya MRT müayinəsində biz xroniki pankreatit diaqnozu gəlib çıxdıqdan sonra isə geriyə bir də laborator instrumental müayinələri qayıdırıq. Yəni burada şəkərin müayinəsidir ki, çox vaxt şəkər ola bilir. Amma xroniki pankreatit diaqnozu qoyulmuş pasiyentə isə ildə bir dəfə glikogemoqlobinin yoxlanması lazımdır. Aclıq şəkərinin yox. Çünki burada yağların sorulması zəiflədiyinə görə malnutrisiya və maldigestiya olur. Yağda hər olan vitaminlərin azlığı, prealbuminin, albuminin azlığı, anemiyanın ola bilməsi, maqneziumun, çinkin defisiti ola bilir ki, bu da laborator instrumental, yəni laborator müayinələrdə bunları yoxlamaq lazımdır. Sevin doktor, yəni burada dediniz ki, ya katı, ya MRT müayinəsi ola bilməz. Yəni hər ikisi icra olunmalıdır ki, bir-birini tamamlasın. Yəni hansı informasiyanı verir burada? İlk olaraq biz kobul şəkildə desək. İlk olaraq biz daha çox kontrastlı kompüter tomografiyası müayinəsini istəyirik. Yəni o zaman biz vəzinin, mədaltı vəzinin strukturunu baxırıq. Çünki biraz irəli gedərək ağırlaşmalarda deyəcəyim ki, 1/3 halda, yəni 30% hallarda burada ağırlaşma kimi pseudokistlər olur. Pseudokist var mı, yox mu? Axacaqlarında daralma var mı, yox mu? Və yaxud da ki, məsəl üçün daha çox alkoqol pankreatitlərində olur. Mədaltı vəzin axarı təsbih formasında olur. Kalsinatlar çökür ora. Yəni təsbih formasında olur. Biz bunu aşkarladıqdan sonra məsələn kontrastlı KT müayinəsindən sonra. Biz bunu mütləqi şəkildə MRT müayinəsinə göndərmirik. Biz bunu EOS-a göndəririk. Endo ultrasonografi müayinəsinə göndəririk. Niyə görə? Çünki o mədaltı vəzin başında olan və yaxud da ki, axarlarda olan kalsinatları, daralmanı görmək üçün daha yaxşı müayinə odur. Vizual. Çünki orada pseudokistlər də varsa, oradan biopsiya materialını götürməsi. Ümumiyyətlə, kistlərdən və vəzidən biopsiya materialının götürülməsi qızıl standartdır. Bunu da götürmək üçün nazik iynənin ən yaxşı metod endo ultrasonografi müayinəsidir. Yəni kontrastlı KT müayinəsi, ondan sonra maqnit rezonans tomografi, axarlarda problem varsa və yaxud da daha çox biliard traktı bura əlavə olunubsa, maqnit rezonans xolodoxa pankreatografiya, MRCP-ni biz tamamlayırıq. Doktor, bəs müalicə taktikası necə seçilir? Tutaq ki, kəskin pankreatitdə bu daha çox cərrahi patologiya hesab olunur. Bəli. Amma xroniki pankreatit bu terapevtik bir patologiya hesab olunur daha çox. Yəni müalicə taktikası nədən ibarət olmalıdır? Müalicə taktikasında bizim şikayətlərdə dedik ki, bir ağrının olması. Biz birinci ağrını götürməliyik. Ağrını götürmək üçün analgetiklərdən istifadə edirik. Yəni bizim bildiyimiz qızdırma sağlayıcı kimi istifadə elədiyimiz bir preparat var ki, biz məsələn ondan istifadə olunmalıdır. Yəni 500 mq-dan gündə 3 dəfə. Yəni əgər bu təsir eləmirsə, qeyri-steroid iltihab əleyhi preparatlardan da 3 ay müddətində biz onlardan istifadə edirik. Burada bir şey qeyd eləmək istəyirəm ki, daha çox həkimlərə aiddir bu. Əgər biz deyirsək ki, 60-70% hallarda
pankreatitin, kroniki pankreatitin yaranma səbəbi alkoqıldır. Və biz buna, dediyim kimi, həmin o analgetiki 500 mg-dan gündə 3 dəfə təyin eləyəndə bizdə toksiki hepatitin əmələ gələ bilmə riski daha çox olur. Çünki toksiki hepatitləri yaranmasında bir həmin bu analgetik, bir də ki, iki bir preparat var ki, onlar toksiki hepatit yaranma 50%-dən çox toksiki hepatit yarada bilən bir amillərdir. Ona görə burada seçim preparatı kimi qeyri-steroid iltihab əleyhi preparatlar olmalıdır. Bunlar təsir eləmirsə, biz o zaman narkotik analgetiklərdən istifadə eləməliyik. Artıq bu yəqin stasionar şəraitdə icra olunur. Və ambulator şəraitdə isə trisiklik antidepresantlardan istifadə eləmək olar. Yəni bu həm bir təşvişi aradan götürür, həm də ağrını aradan götürə bilir. Daha çox pasiyentlərimizin şikayət elədiyi və yaxud da ki, vəzinin zədələnməsi nəticəsində meydana çıxan mədəaltı vəzin ekskretor, xarici sekretiv vəziyyəsinin funksiyasının pozulmasıdır ki, buna görə də biz xaricdən həzm fermenti ilə dəstək verməliyik. Yəni əvəzedici terapiya ömürlü aparılmalıdır. Dozası düzgün seçilməlidir. Yəni dozalama belə olmalıdır da, minomikrosferalar şəklində olmalıdır. Niyə görə? Çünki mədədən 12 barmaq bağırsağa keçən ximusda o zərrəciklər 2 mm qədər olmalıdır. Həmin dediyimiz o dozalanmış minomikrosfera şəklində olan preparatın içində isə 1.2-1.5 mm-dir o zərrəciklər. Onlar həm mədənin turşluğuna davamlıdır, həm də 12 barmaq bağırsaqdakı pH-ın 5 səviyyəsində o preparat təsir göstərə bilir. Yəni yağların, zülalların və karbohidratların parçalanaraq sorulmasını tənzim edə bilir. Doktor, mən praktikada nə görürəm, yəni insanlar arasında? Bir çox insanlar düşünür ki, mənim həzmim yaxşı getmir. Məsələn, ki, yemək yeyir, pres keçir, başlayır, köp başlayır ta ki, pasiyentdə. Öz başına həzm fermentləri qəbul edir. Dadlarını çəkmək istəmirəm. Məsələn, ta ki, X, Y, Z preparatları. Bəli, bu preparatlar qəbul olunur ki, həzmim yaxşılaşsın. Nə dərəcədə doğrudur bu? Burada söhbət bəsit bir dispepsiyadan, həzm pozulunluğundan gedirsə, burada bir problem yoxdur. Amma bizdə xroniki pankreatitin müalicəsində tablet şəklində dozalanmamış preparatın qəbulu bu qomeopatiyaya bənzər bir şeydir. Yəni, nədən deyirəm? Xroniki pankreatitin bugünkü gün, məsələn, Amerika Gastroenteroloji Kollecinin rəhbər sənədinə görə ana yeməklərdə, səhər, günorta, axşam yeməklərində biz 50 min lipaza vahidindən, ara yeməklərdə isə 25 min qəbul eləməli. Yəni, sutkada 200 min lipaza vahidi biz kənardan əvəzici terapiya almalıyıq. Amma bizim o X, Y və Z işarələdiyimiz həzm fermenti isə bir həbi 3 min vahiddir. Bəzən olur ki, pasiyentə deyirəm ki, əzizim, gəl, bir dəfəyə 10 həbi qəbul edəcəksən. Söhbət xroniki pankreatitdən gedir. Və ertəsi gün pasiyent gəlir, deyir ki, doktor, mənim sidiyim qıpqırmızı rəngdə boyanım. Niyə görə? Çünki üstündəki boya maddəsinə görə. Birincisi, belə bir qutu bir günə bəs eləyir. Çünki hər dəfə 10 həb qəbul eləməlidir. 3 mindən 30 min qəbul eləməlidir. Həm bu maddi olaraq sərf eləmir, ikincisi də ki, compliance-də, yəni daha az dərman qəbul eləmək pasiyentin uzun müddət dərman içməyinə meyilli olur. Amma çox dərman içəndə deyir ki, yox, bezdim, daha dərman içmək istəmirəm. Ona görə də dozalanmış minomikrosfer tabletkalardan, kapsullardan istifadə eləmək lazımdır. Doktor, bəs öz başına bu cür preparatların qəbulu mədəaltı vəzin ekzokrin funksiyasının üzülməsinə gətirib çıxara bilərmi? Bu fikir 2000-ci illərə cən belə bir vardı ki, kənardan əvəzedici terapiyanın alınması əks əlaqə prinsipinə uyğun olaraq mədəaltı vəzi yatızdırır, yəni süsləşdirir. Bugünkü gün o fikir düzgün deyil. Niyə görə? Çünki biz verilişimizin başlanğıcında belə tərif elədik ki, xroniki pankreatit mədəaltı vəzin geri dönməyən fibrozla yəni fibrozlaşmasıdır. Burada belə bir şeydir. İkinci, məsələn, biz həkimlərimizin belə bir səhvi də var ki, diaqnostikada biz nəcisdə fekal elastazanı yoxlayırıq. Fekal elastaz əgər 200-ün altındadırsa, mikroqram desilitrdə altındadırsa, biz bunu xroniki pankreatit diaqnozunu qoyuruq və kənardan əvəzici terapiya veririk. Artıq əgər belə deyək də, mücərrəd olaraq 100 dənə asinar hüceyrə qalıbsa, bunlar işləyəcək. Bunu 2 aydan, 3 aydan, 5 aydan sonra təkrar olaraq kontroldə fekal elastazanı yoxlamağın əhəmiyyəti yoxdur. Niyə görə? Çünki artıq o yaxşılaşmayacaq. Yeni bir asinar hüceyrə əmələ gəlməyəcək. Yəni, nə var biz onun hüceyrəni o vəziyyətdə saxlamamız, vəzini o vəziyyətdə saxlamamız bizim nailiyyətimizdir. Yəni, maksimal dərəcədə biz mədəaltı vəz problemi varsa, qoruyucu yanaşmalıyıq bu orqana.
Alkoqol qəbul olunmamalıdır. Nikotin, yəni ki, nikotin qəbul olunmamalıdır. Zərərli vərdişlərdən geri durmalıdır. Fiziki aktiv olmalıdır. Niyə görə? Çünki bugünkü gün pasiyentlərdə sümük qırıqları, hərəkətsizlik, yıxılmalar ona görə baş verir ki, kalsium və vitamin D-nin azlığı sarkopeniya nəticəsində olur. Hərəkət elədikcə biz o əzələ kütləsinin qorumasına dolayısı yollan, yəni belə deyək, dərmansız və məsrəfsiz bir metod ola bilər. Minnətdaram doktor. Minnətdaram sizə. Hörmətli tamaşaçılar, bu gün biz xroniki pankreatit haqqında danışdıq və bir daha qeyd eləmək istəyirəm ki, verilişimizin qonağı EU Hospitalda fəaliyyət göstərən, uzun illik təcrübəyə malik olan həkim, terapevt, hepatoloq Sevindik Arazov idi. Hər həftənin 1-ci, 3-cü, 4-cü günləri saat 12-də bizə baxmağı unutmayın. Öncə səhərimiz.